Salam dəyərli müştərilər, bugün sizə Xırdalanda Kristal Abşeron 1 yaşayış kompleksində orijinal 2 otaqlı 64 kvadratdan ibarət mənzil çəkib təqdim edəcəm. Mənzilimizin giriş qapısıdır. Gördüyünüz kimi evimizdə çox az yaşayış olub, tam təmirlidir. Mən sizə sanitar qovşağını çəkib təqdim edirəm. Sanitar qovşağında bütün aksesuarlar quraşdırılıb, hazırdır. 16 mərtəbəli, qazlı, lifli, kupçalı binanın 8-ci mərtəbəsində yerləşir. Mən sizə qonaq otağını çəkib təqdim edirəm. Olduqca geniş qonaq otağı var, gördüyünüz kimi. Xırdalanda çox gözəl bir yerdə yerləşir. Kristal Abşeron 1 yaşayış kompleksində evimizdə istilik sistemi, kombidir. Kombinin aparatları quraşdırılıb, hazırdır. Xırdalanda ən elit komplekslərdən biridir Kristal Abşeron. Və mən sizə mətbəxi çəkib təqdim edirəm. Evimizin mətbəx hissəsidir. Mətbəx mebeli var, hazırda quraşdırılıb və çox az istifadə olunub. Mətbəxdən balkona çıxışdır. Evimizin balkonudur. Gördüyünüz kimi kombi orada quraşdırılıb aparatı. Və mən sizə yataq otağını çəkib təqdim edəcəm. Bu evimizin gördüyünüz kimi koridor hissəsidir. Mənzilimizin yataq otağıdır. Belə bir geniş yataq otağı var. Dəyərli müştərilər, bir daha xatırladıram. Xırdalanda Kristal Abşeron 1 yaşayış kompleksində 16 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşən 64 kvadratdan ibarət mənzilimiz satışa çıxıb. Hörmətli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakını satmaq istəyirsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Tez zaman çəkib satışan ailə olaraq vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub, videoları bəyənməyi unutmayın. Təşəkkür edirik.